بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد عزيز kardeşler şey yok ki Allah Teala'nın Müslümanlar üzerinde xüsusən ümumən insanlar üzərində nemətləri çoxdur. Və insan daima o nemətlərə şükür eləməlidir və daima o nemətlərin Allah tərəfindən olmasını xatırlamalı və o nemətlərdən danışmalı və o nemətlərə həm dili ilə, həm qəlbi ilə, həm əzaları ilə şükür eləməlidir. Və İnsan mümkün də deyil ki, Allah Taala'nın verdiyi nemətləri saya, onun şükrünü verə. Çünki sən bir şeyi saya bilmirsən, sən onun şükrünü verə bilmərsən. Axı sən onun sayını bilmirsən. وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْسُوهَ Əgər Allahın nemətlərini saymağa qalxsanız, sayıb qutara bilmərsiniz. Yəni Allah Taala demək istəyir ki, insan yeməsə, içməsə, yatmasa, dincəlməsə, sadəcə olaraq oturub Allah Taala'nın nemətlərini saysa ömrü yetməz. Lə tuhsuhə. Saya bilmərsiz Allahdır. Və Allah Taala'nın üzərimizdə olan böyük nemətlərindən biri də bizim toplaşmağımızdır. Allahı xatırlamağımızdır. Öyrənməyimizdir. Və bunun da şükrü olmalıdır. İnsan həm sözü ilə, həm qəlbi ilə, həm əməli ilə bunun şükrünü verməlidir. Amma dili ilə Allah Taala'ya şükür eləməlidir ki, Allah Taala ona bu neməti verib. Amma qəlbi ilə təsdiq eləməlidir, iqrar eləməlidir və yəqin şəkildə qəlbində təqrir eləməlidir ki, Allah Taala'dan da bu neməti. Bu nə kiminsə gücü, nə kiminsə qüvvəti sahəsində deyil. Bəli, səbəb insanlar ola bilər. Lakin bu neymətin əsli və bu neymətin kökü Allahdandır. Allah Taala buyurur ki, sizin üçün elə bir neymət yoxdur ki, Allahdan olmasın. Və həmçinin əzaları ilə o neymətin şükrünü vermək, o neyməti düzgün xərcləmək, onun gedməsinə, onun itməsinə səbəb olmamaq. Bax, bu əzəmətli məsələdir. Və biz də həmişə çalışırıq ki, qardaşlarla müəyyən qədər elmi və faydalı şeyləri paylaşaq. Və biz istəyirik ki, bu gündən sonra əlimizdə bir kitab var. O kitab müasir alimlərimizdə olan Şeyx Rabi İbn Hadi Əl-Mədxəlinin kitabıdır. Məruf, məşhurdur. O kitab haq yoldan, doğru yoldan, onun açıq aşkarlığından, sünnəni qorumaqdan, dini qorumaqdan bəhs edir. Və biz necə də möhtacıq buna? Çünki əgər insan evini çirkdən qoruyursa, əgər bədənini çirkdən qoruyursa, qidalarını çirkdən qoruyursa, övladını qoruyursa, ailəsini qoruyursa, dinin necə qorumalıdır? Çirkdən. Çünki bir şey çirklənərsə, bir şey bulanarsa, özünün həqiqi sifətindən çıxar. Bulanmış şey həqiqətində deyil, həqiqətindən çıxmışdır. Və din, sünnə, ona görə qorunur ki, həqiqətindən çıxmasın. Allah evi təmizləmək üçün qadın qoyub ki, evə çirk düşməsin. Əgər düşərsə onu götürsün. Yəni, desin ki, bu bizim evdən deyil. Zibilxanaya getməlidir. Zibil yeşiyinə düşməlidir. Bu evdə qala bilməz. Yox, əgər icazə verərsə artıq o ev çirklənər.
Ve Allah Teala dinin korumak için insanlar tayin edip, kişiler tayin edip, onlar da İslam adlı bir evi koruyorlar. Sünne adlı bir evi koruyorlar. Ve bunun korunması daha layıkdır. Yani bizlerden her birimiz razı olmalıyız ki evimize çirk düşsün, eyb yok. Libasımıza da çirk düşsün, eyb yok. Ama dinimize çirk düşmez. Eğer düşerse hemen temizlesin. O çirki kardeşin de atsa bile, atan da atsa bile, oğlun da atsa bile, dostun da atsa bile, onu temizlemelisin. Çünkü o senin dinine düşen çirkdir. Dine düşen lekedir. Dine değen zarardır. Ve biz hamımız müşahede eləmişik, insan təzə paltar geyə və yola çıxa. Hansısa bir maşın görərəkdən və ya görməyəkdən bunun üstün buluya. Onda insan halı necə dəyişir? Yəni təmiz bir şeyi niyə çirkləndirdin? Hətta bəzi cahillər söyür. Əgər məsələ libasda, qidada bu qədər ciddidirsə, o zaman din necədir? Hansı ki Allah Teala qiyamət gününü din günü adlandırıb. Ha, buyurur ki, məliki o middin. Din gününün sahibi. Çünki dinin fayda verəcəyi gündür. O gün başqa şey fayda verməyəcək. Bəzi insanlar istəyəcək fayda versin. Lakin o gün din fayda verəcək. O zaman Allah Teala təmizdir, təmizdən başqasını qəbul etmir. Təmiz təqdim eləmək lazımdır. Hətta təmiz qəbul etsin. İnnallaha tayyibun. La yaqbalu illa tayyiba. Allah tayyibdi, temizdi, tahirdi. O temizden başkasını kabul edemeyecek. Ona göre büyük günah sahipleri, onları ki Allah bağışlamayacak Müslümanlardan, onlar Müslüman olsalar da böyle birinci cehennemde temizlenecekler. Çünkü Allah temizi kabul edir. Temizi götürür. Çirki kabul edemir. İnna Allaha tayyibun la yaqbalu illa tayyib. Ve insan beledirse, mesela bu kadar ciddidirse, o zaman temizlenmelidir ve temizlemelidir. Temizlenmelidir ve temizlemelidir. Bu mesele bu kadar ciddidir. Çok insanlar bu meselelerin farkına varmırlar. Ve bazı insanlar bu meselelere adlar koyurlar vesaire vesaire. Onlar mesele hakikatinden uzak düşen insanlardırlar. Onları paltarlı təmiz, maşını təmiz, miniyi təmiz, evi təmiz, üzü təmiz, gözü təmiz görərsən. Və hər hansı bir çirkin növlərindən bir növ, bir çirk düşərsə, həmən təmizləyər. Amma görərsən ki, dinini buluyurlar və dini bulanır və bu onu görür. Lakin nəysə bir ad qoyur, deyir, eyb eləməz. Yəni, sən paltarını daha çox mu sevirsən? Libasını daha çox mu sevirsən? Evini, minini daha mı çox sevirsən dinindən? Əksinə, libasa düşəndə, evə düşəndə, miniyə düşəndə o qədər də ehtimam eləmək lazım deyil. Qəmə qüssəyə düşmək lazım deyil. Bugün götürmərsən, sabah götürərsən. Amma bugün götürmərsənsə dindən sabah böyüyər. Bugün götürmərsənsə özünə yer tutar. Özünə dost seçər, dost çağırar. Ona görə şeyh Rahimahullah bu kitabı yazıb. Hafizahullah daha doğrusu. Və kitabı adı belədir. Əl-Məhəccətul Beyda fi himayəti sünnətil qarra minə zəlləti əhlil əxtai və zeyği əhlil əhva. Şeyh qoyub ki, sünnəni xətaya düşmüş və azmışlardan qorumaq, təmiz sünnəni. Haq yolla. Gecəsi gündüz şimə aydın olan yolla. Və şeyh müqəddimədə Allah'a həmd edir. Rasulun sallallahu aleyhi ve sellem'e salavat deyir. Və sonra deyir ki, mən şahidəm ki, Muhammed sallallahu aleyhi ve sellem Allah'ın rasuludur. Və ən doğru söz Allah'ın kəlamıdır. Ən xeyirli yol Muhammed sallallahu aleyhi ve sellem'in yoludur. Onun yolundan sonra gələn bütün yollar yeniliklərdir. Hər bir yenilik şərdir və hər bir şər, hər bir bidət, hər bir yenilik bidətdir və hər bir bidət zəlalətdir və hər zəlalət oddadır. Və sonra şeyh buyurur ki, rahimallah,
Bu zaman Müslümanları aldatan meselelerden biri de ve Peygamber sallallahu aleyhi ve sellemin şerr adlandırdığı meselelerden biri de zelalettir. Hansı ki onun özü de ehli de oddadır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki bütün zelalet oddadır. Yani zelaletin özü de oddadır. Eğer özü oddadırsa ehli de oddadır. Ve bu hadis, hansı ki Peygamber sallallahu aleyhi ve sellem bu hadisi hutbetil hacede her defa insanların kabağına çıkanda danışır. Ve deyip ki Peygamber sallallahu aleyhi ve sellem fe inne astakal hadithi kelamullah, en doğru kelam Allah'ın kelamıdır. Ve hayral hediyi hediyi Muhammedin sallallahu aleyhi ve sellem, ve doğru yol Muhammed'in yoludur sallallahu aleyhi ve sellem. Ve şerral umuri muhtefatuhâ, her bir şer olan şeyler işlerin en şerrisi yeniliklerdir. Ve sonra buyuruyor ki ve kulle bid'atin dalale, her zelalet oddadır. Her zelalet oddadır. Ve kullu bid'atin dalale, her bir zelalet bid'attir ve kullu dalaletin finnar, ve bütün bid'at zelaletler oddadır. Peygamber sallallahu aleyhi ve sellem bu kelimeleri sahabelerin kabağına deyirdi. Orada da zelalet yokuyor. Abu Bakır'ın yanında deyirdi, Ömer'e deyirdi bunlar. Osman'a deyirdi, Ali'ye deyirdi bunlar radıyallahu anh. Talha'ya deyirdi, Zubeyr'e deyirdi. Hiçbir sahabe de bidet elememişti. Hiçbiri de zelalete düşmemişti. Lakin Peygamber sallallahu aleyhi ve sellem her hutbede, her danışığının evvelinde bunu deyirdi onlara. Hiçbir sahabenin aklına gelmedi ki bu ne danışır? Bu ümmete neden danışır? Her zelalet oddadır. Yani harada da o zelalet. Ama indi Müslümanların içerisinde zelaletten danışanda hamı seni beğenmir. Ve o var. Ve büyüktü. Ona göre bu Şeyh Rabi Hafizallah buyuruyor ki sadik ve nefsi için Allah'tan korkan Müslüman için korkulu bir şeydi. Her bir zelalet oddadı ve her bir zelalet oddadı ve her bir bid'at zelaletti. Her bir Müslüman, sadık Müslüman bundan korkmalıdır. Çünkü bu ehemmiyetli bir şey olmasaydı Peygamber sallallahu aleyhi ve sellem her hutbede bunu demezdi. Her hutbede bunu danışmazdı. Peygamber sallallahu aleyhi ve sellem bunu her bir hutbenin başında deyip. Ve eğer bu mesele ciddi olmasaydı Allah Teala bize Kur'an-ı Kerim'de dua öğretmezdi. Allah Teala Al-İmran suresinin 8. ayasında buyurur ki müminler böyle dua ederler. Rabbena la tuzigh kulubena ba'da iz hadaytana ve hab lana min ladunke rahme innaka entel vehhab. Ey Rabbim, ey Rabbimiz, bizim kalbimizi hidayetten sonra azdırma. Hidayet tapandan sonra kalbimizi azdırma. Bize öz tarafından, öz lütfünden rahmet bahşele. Həqiqətən sən qarşılıqsız verənsən. Həqiqətən sən əvəzsiz verənsən. Bu möminlərin duasıdır. Və fikir verin duaya. Ey Rəbbimiz, duada tövhid var. Duada tövhid var. Yəni Rəbbindən istə hidayəti. Hidayəti Rəbbindən başqa heç kim verə bilməz. Rabbənə, ey Rəbbimiz. Duada tövhid var. Lə tuzigh qulubənə. Qəlbimizi azdırma. Ve'de iz hedeytene, bize hidayet verenden sonra. O zaman ayeden çıkan meyana budur ki insan azgın sayılır o zaman ki ona beyan olunandan sonra. İnsan beyandan, bilmezden, örgedilmezden kabak azgın sayılmaz. Hetakar sayılar. Bilmeyen sayılar. Cahil sayılar. Ve o gınanmaz o kadar. Rabbena la tuzigh kulubena ba'de iz hedeytene. Bize hidayet yolun, Kur'an'ı, sünneni örgedenden sonra, nazil edenden sonra la tuzigh kulubena, kalbimizi azdırma. O zaman sana hidayet belli olandan sonra her bir meselede hiç vakti hidayeti terk edip azgınlığı götürme. Ve bil ki insanın haktan azmasını özü isteyip Allah Teala Kur'an-ı Kerim'de buyurur ki onlar azmak istediler, Allah onları azdırdı. Ve her bir niyet, her bir emel niyete göredir. İnsanın emelleri niyetine göredir.
Ona göre Şeyh Salih bin Uzeymin rahimahullah bu hadisin şerhinde buyurur ki her bir azan insanın kalbinde o azdığı şeye meyil olup sadece sen bilmemsen, Allah bilir. Sen bilmemsen, Allah bilir. O gaybi bilir, başkaları bilir. Nece meyil olup ve ne için meyil olan zaman orada olmayıp, o zelaletin yanında olmayıp, çünkü o yok idi zelalet. O zelalet yok idi. O çıkan kim orada oldu? Ona göre Deccal çıkan kim yanına kaçacaklar. Belki de Deccal'ın yanında olanlar özlerini indi, ne kimi gösterirler. İslam vesaire vesaire. Lakin megamı gelende harda olacaklar. Deccal'ın yanında. Meyilleri var lakin onların meyili çeken şey hele gelmeyip. Ona göre her bir fitnenin, her zelaletin, her azgınlığın adamı var. Gelir aparır onu. O zaman sen özün için sabit değilsin. Ve dinen ey Rabbim mene hidayet beyan olandan sonra mene azdım. Rabbena la tuzigh kulubena ba'de ide hedeytene. Bunu alemlere Rabbim bize öğretti. Ve bu duanı bize öğretmeyi mühimdi. Dualarımızda bu. Yer tutmalıdır bu ayet. Mal istediğimiz kimi, evlat istediğimiz kimi, her şey istediğimiz kimi bu duanı da istemeliyiz. Ve bu duanı da elemeliyiz. Allah'a ki Allah'ım bizi taştırma. Çünkü selim Allah'ın selim sakladığıdır. Selim Allah'ın selim bildiğidir. Doğru Allah'ın doğru bildiğidir. Ve Şeyh Rahim Allah buyuruyor ki yani Rabbine yalvararak dua eylesin. Ne kadar insanlar olup onlardan bazılarını siz görmüşsünüz. Ve bazılarını da biz görmüşük. Belki de biz o zaman o adamları görende diyerdik ki keşke ben de bunun kimi olardım. Keşke ben de bunun kimi namaz kılardım. Keşke ben de bunun kimi mescide gelirdim. Keşke, keşke, keşke. Onun ölümünü veya indiki halini işlendi insan diye ki elhamdülillah keçil olmamış. Ve öyle insanlar kimi olmak istemişsen ki belki de o insanların ahırı pis olup, sonluğu pis olup, zelaletle ölüp, azgınlıkta kalıp, çıxada bilmir. Belki de abiddi. Belki de abiddi ibadetlerinde müeyyen derecededir. Lakin ne olsun? Sabit Allah'ın sabit sakladığı. Ona göre İbnül Qeyyim Rahimahullah Dert ve Deva kitabında buyurur ki Allah Ta'ala hikmetindendir ki bazı insanlar şeytanın oyununa düşürler. O da nedir? Onlar ibadette öyle bir hedde çatırlar ki insanların gözünde övliya derecesinde olurlar. Ve iblis onların o abidliğinden istifade edip insanları azdırır. Zelaletlerine. Deyir, bak o abiddi. Bak o Kur'an çok okuyor. Bak o belirliyir. Bu da iblisin telbisidir. Ona göre düşmanı tanı. Her bir dövüşçü dövüşmemişten kabak rakibine bakır. Rakibini izleyir. Bakır zayıf yerlerine, güçlü yerlerine. Çünkü dövüşecek. 10 dakika dövüşecek. 15 dakika, 5 dakika, 1 saat bu dövüş kurtaracak ama bizim dövüşümüz kurtarmır ki. Biz yatırıq da dövüştü, dururuq da dövüştü. Bizde dövüştü. Seher gözü açtım başladı dövüş. Her yerde dövüştü. Ona göre belə anda insan Allah'a dua edemedi. Rabbena la tuzigh kulubena. Ey Rabbim kalbimizi azdırma. Ba'de iz hedeytene. Bizi hidayet edenden sonra. Ve Şeyh Rabbinin bu meseleye tokunması delildir ki Şeyh ümmet için yanır. Bazı insanlar onu boşa düşmür. Bazı kardeşler bu Şeyh'i boşa düşmür. Hatta bazı el mehli olup ki Şeyh'i kınıyor bu şeylerden danışmana göre çok. Lakin Şeyh neye vurur ve hara vurur? Şeyh ele yere vurur ki o senle Rabbin aranda da onu hiç kim bile bilmez. Ve o şey senin o kalbin Rabbivin parmakları arasındadır. İstediği kimi yöneldir. Ve sana deyir ki Allah Resulü sallallahu aleyhi ve sellem bunu her gün bu şeylere her gün sahabelerine diyerdi. Ve sadik nefsi için korkan mümin için bu büyük bir korkudur. Hakikaten de bizim için bu büyük bir korkudur.
ki biz sünnə üzərində gedək, sonra Ramazan tək çox. Allah qorusun. Və Şeyx Rahimallah buyurur ki, və necə də Peyğəmbər s.ə.v. dua elərdi ki, ya müqallibəl qulub, təbbit qalbi alə dinik. Ey qəlbləri çevirən, ey qəlbləri haldan hala salan, mənə qəlbimi çevirmə. Mənə qəlbimi sabit el haqq üzərində. Və zövcələrindən, Allah Rasulunun zövcələrindən təəccüblə soruşan oldu, ya Rasulullah, qəlblər də çevirilir. Və bu dəlildir ki, insan cahil ola bilər Peyğəmbərin yanında. İnsan cahil ola bilər, hətta Peyğəmbərlərin yanında. Bəzi insanlar deyir ki, 5-6 dənə ilim tələbəsi var, cahil də öyle çıxır. Peyğəmbər s.ə.v. evində idi, bilmirdi bunu. Bu dəlildir ki, Peyğəmbərin evində də ola bilər, bilməsin, hansısa məsələni. Dedi, ya Rasulallah, qəlblər çevirilir. Və Peyğəmbər s.ə.v. demədi ki, sən buna sualdı verirsən, mənim Peyğəmbər evindən çıxmışsan və s. Dedi ki, elə bir qəlbi yoxdur ki, o rəhmanın barmaqlarından iki barmaq arasında olmasın. İstədiyi kimi onu çevirməsin. İstəsə düzəldər, istəsə azdırar. Və sən Allahdan istəyək ki, Allah da sənin qəlbini və biz Allahdan istəyək ki, Allah da bizim qəlbimizi sabit eləsin. Və Şeyx Rahimallah buyurur ki, bu məsələni iki gözün arasına qoysun. Bu məsələ olsun onun iki gözün arasında. Harada olsa bu məsələni görsün. Bu məsələ bizdə arxadadır. Bizdə əsas dostluq və s. və s. Əsas budur. Əsas budur. Və sonra Şeyx Rahimallah ayə gətirir ki, Fələ yəmənu məkrəllahi illəl qovmul xasirun. Allah Taalanın məkrindən ancaq xəsarətə düşən qövm əmin ola bilər. Sən nə bilirsən Allah Taala? Sən Allahdan uzaq düşsən, Allah sən neynir? Və sən Allaha tərəf məkr eləsən, Allaha tərəf ilə qursan, bilə-bilə zəlalətin yanında olsan, Allah səni hansı zəlalətə apara bilər? Sən bilə-bilə ki, haq yoxdur orada, xatadır, səhifdir. Necə sən orada olursan? Və sən Allah Taalanın məkrindən əminsən, sən bu əməlinlə Allaha məkr eləmək istəyirsən, hilə qurmaqsan ki, mən belə yaxşıyam. Sən də bilirsən səhifdir. Allah da bilir ki, səhifdir. Və sən yenə də oradasan hansısa bəhanələrlə. Və şeyxin bu ayə gətməsi elə belə deyil. Fələ yəmənu məkrəllahi illəl qovmul xasirun. Allahın məkrindən xəsarətə düşən, uduzan qövm əmin olar. Necə Ömər ibn Xattab deyirdi? Nifaqdan elə münafiq əmin olar. Nifaqdan ancaq mömin qorxar. Birini görsən, desən ki, mən münafiq deyiləm, mən haram, nifaq haram, mən. Bil ki, o problem var onda. Desə ki, yox, ola bilər, məndə var, qorxuram. Ola bilər, var. Özümü düzəldərəm, islah eləyirəm. Bil ki, mömindir. Çünki Ömər ibn Xattab radiyallahu anh özü qorxdu. Dedi, ey Hüzeyfə, orada mənim adım yoxdur. Allah Rasulü sənə bir siyahı verib, orada münafiqlərin adı var. Mənim adım oradadır. Özü də bilir, Allah Rasulü onu cənnətlə müjdəliyib. Və şək yox ki, münafiqlər cəhənnəmin dibindədir. İnnəl münafiqinə fi dərkil əsfəli minən nar. Münafiqlər cəhənnəmin dibindədirlər. Ömər ibn Xattab onu da bilirdi. Lakin qorxurdu. Əmin deyildi. Çünki ondan yalnız elə o kimdirsə o əmindir. Mömin isə ondan qorxar. Və Şeyx Rahimallah buyur ki, وَيَخَافَ أَشَدَّ الْخَوْفِ مِنَ الْفِتَنِ اللَّتِي أَخْبَرَ عَنْهَا الرَّسُولُ صَلَّى اللَّهِ سَلَّمَ. Və deyir, mömin şiddətli dərəcədə qorxar o fitnədən ki, o haqda Allah Rasulü sallallahu aleyhi və səlləm xəbər verib. Və sonra Şeyx Rahimallah buyurur ki, o fitnələr ki, qəlblər o fitnədə zəlzələyə düşür. Həqiqətən də elədir. Həqiqətən də elədir. Alimlər deyir ki, fitnə elə bir şeydir ki, Şeyxülislam deyir Rahimallah, fitnə ağıllılara çaşdırır. Ağıllılar çaşır. Ağıllılar qərar verə bilmir. O qədər çətindir. O qədər ağırdır. Və buyurur ki, Rahimallah, və ağıl məsləhət istəmir. Bir nəfərə deyirsən, gəl sən nəsiyyət edeyim. Bax, dəlillər, yox. Deyir, yox, mən baxmaq istəmirəm. Görmək. Niyə? Niyə? Çünki ağılı məsləhətsiz bıraxır fitnə. Şeyx deyir, Rahimallah. Yəni, müstəqilləşdirir insanı özünü, deyir, özün bax, özün gör. Sən görməmsən, mən görməmişəm, indi necə deyilə, mən görməmişəm. Gələk görə bu.
Sen Allah Resulü'nü de görmemişsin. Sen ravileri de görmemişsin. Sen hiç de görmemişsin. 14 əsirdir görmemişsin, gelip çatıp sana. Benim her şeyi görmek şart değil. Her şeyi işitmek şart değil. Ve şeyh deyir ki, ağılları təkləşdirir. Yani deyir, mən tək özüm. Ve nəsiyyət istəyən ağıl olmur. Ve buyurur ki, Şeyh Rahim Allah buyurur ki, mən bu şeyden Allah'a sığınıram. Ve müsəlmanları da, müsəlmanların da yerini Allah'a sığınıram bu şeyden. Ve sonra buyurur ki, həqiqətən də ən vacib olan məsələlərdən biri odur ki, Allah Teala kimə ki elm, fəhim, bəsirət veribsə, müsəlmanlara nəsiyyət eləyə. Əgər belə bir xata görsə, səhif görsə, Allah kimə fəhim, elm və bəsirət veribsə, bu şeylər baş verən zaman müsəlmanlara nəsiyyət eləyə. Yaxına və uzağa, əli çatana və çatmayana və olan münkəri inkar eləyə. Və Allah qabağında heç kimin qınağı onu qorxuzmayan. Bu hər kişinin işi deyil. Və ona görə bunu deyənlər azdır. Bunu eləyənlər azdır. Hamımız bilirik ki, nə qədər ravi var. Nə qədər ravi var. Allahu aləm. Allahu aləm bi ədədihim. Allah onların sayını bilir. Nə qədər ravi var. Kitablar yazılıb, adlar yazılıb ancaq kitabda. Məsələn, filankəs, filankəs. Doğru danışandır, yalan danışandır. Sözü götürülür, götürmür. Bu barədə ciridlərlə kitab var. Adlar yazılır. Amma o hədis ravilərinin içində günümüzə qədər gəlib çatan barmaqla sayılan 10 dənə kişi saymaq olar ki, onlar danışıblar ravilər haqqında. Bundan olar, bundan olmaz. Hər ravi danışa bilmir. Çünki Şeyh Rahimallah buyurur ki, ثُمَّ اِنَّ مِنْ اَوْجَبِ الْوَاجِبَةِ Sonra en vacib olan mesele de عَلَى مَنْ رَزَقَهُ اللّٰهُ فَهْمًا وَعِلْمًا وَبَصِيرَةً Allah kime ki elm, fahim ve besiret verip اَنْ يَنْصَحَ لِلْمُسْلِم۪ينَ اِلَى اَقْصَى وَاَبْعَدْ مَا يَسْتَطِيُهُ مِنَ النُّسْحُ Yakına, uzağa, pazardığı yeri nesit ilesin. وَيُنْكِرْ هَذِي الْمُنْكَرَاتِ وَلَا يَخْشَ فِي اللّٰهِ لَوْمَةَ لَيْمٍ Ve Allah Teala katında hiç kimin qınağından qorxmayın. Bu birinci özü gerek. Özü gerek, elə insan ola ki, özü təmiz ola birinci, sonra şey eləyə. Ona göre belə insanlar az olur. Bu əsrimizdə de bizim o alimlerden var. Allah onu seçib. Vallahi mən seçməmişim. Vallahi sen de seçməmişsin. Vallahi özü de özünü seçməyib. Allah seçib. Ona göre bəzi insanlar... Bəzi alimlerin, bəzi məqamından razı olmamaqla Allah'ın qədərinlə razı deyirlər. Bəyəm onu ora sən qoymuşsan. Yahya ibn-i Ma'in. Yahya ibn-i Ma'indir. Xalas. Əhməd ibn-i Həmbəl, Əhməd ibn-i Həmbəldir. Xalas. Əhməd ibn-i Həmbəl heç neydi Əhməd ibn-i Həmbəl? Kasıb bir kişiydi. Allah onu qaldırdı dərəcəyə. Hətta müəllimləri belə gəldilər onun yana. Bəzi müəllimlərin də qınadı. Dedi, siz səhv edirsiniz. Quran məxluq fitnəsində qınadı müəllimlərin. Hətta Yahya ibn-i Ma'inə, imam, ona salam vermədi önünə qədər. Nədir, nədir? Yahya ibn-i Ma'in barmaqlarını göstərmişdi. Demişdi, Tevrat, Quran, İncil, Zəbur məxluqdur bunlar. Barmaqlarını göstərmişdi. Demişdi, ey Yahya, sən yox. Yəni, sənə yaraşmazdı belə demək. Sən deməməliydin. Onlar dedi, eybi yoxdur. Sən imamsan. Və o gündən sonra ona salam vermədi. Yəni, belə insanlar az olub. Ona görə belə insanları hamı bəyənməyib, hamı xoşlamayıb. Çünki insanların xoşladığı şeyləri danışmırlar bunlar. Çünki həqiqəti hamı xoşlamır. Hamı nə xoşlayır? Bərbəzək. Hamı xoşlayır ki, yaxşı səna, tərif. Hamı bunu xoşlayır. Amma bilmirlər ki, insanların tərifi sonda boş sözdür. Şeyh Rəslan Hafizullah dedi ki, Sənəun nəsi fil müntəhə yənhəllu ilə kələmin lə yufid. İnsanların tərifi sonda faydasız bir kəlməyə çevirir. İnsan, sən mənə laf dedin ki, alimsən. Mən bilirəm ki, mən alim deyiləm. Sən mənə dedin, abidsən. Mən bilirəm ki, mən abid deyiləm. Yəni, sən mənə sənəm tərifin sonda nə oldu? Boş söz. Heç nə? Sayılmadı.
Ama sen mehetsen ki Allah'tan kork. Bak bunu düzelemirsen, onu düzelemirsen sen bana nasihat edilsin. Ve kabuldu. Ona göre Şeyh Rahimallah buyurur ki Kalel İmam Ahmed Rahimallah Teala. İmam Ahmed Rahimallah buyurur ki öz müsned eserinde hadisin senedini getirir burada Şeyh. Ve buyurur ki Resul sallallahu aleyhi ve sellem buyurur ki La yemne'enne aheden minkum mehafetun nas ev beşer en yetekelleme bil hakkı izâ ra'ahu ev alimehu ev ra'ahu ev semi'ahu. İmam Ahmed Musned rivayet edip diye Peygamber sallallahu aleyhi ve sellem buyurur şu sizlerden hiçbir bizi beşerin ve insanların korkusu hakkı demeye mani olmasın. Hatta onu bilse, görse ve eşitse. Eğer görse, eşitse, bilse insanların gınağı, beşerin gınağı ona mani olmasın. O gede bu gınağdan korkanlar var. Filan cemaat mi? Ne diyer? Çünkü o filan cemaatı ya da ne demişsen ki sen? Ne demişsen ki sen? Veya filan kesme, ne diyer? Veya filan kesme. Bu dünya işlerinde de böyledir. Ona göre bu hadisi Şeyh Rahimallah getirir burada. Hakikaten çetin meseledir. Çetin, çetin mevkifti, çetin diyanlası yerdir. Allah'tan istedik ki Allah Teala bizi din üzerine sabit etsin. Ve hemsinin Sünen İbn-i Mecid'e Peygamber sallallahu aleyhi ve sellemin rivayet yani Peygamber sallallahu aleyhi ve sellemle rivayet olunan hadiste buyurur ki Ebu Sa'id el-Hudri radıyallahu anh buyurur ki Allah Resulü sallallahu aleyhi ve sellem bizim kabağımızda hutbe veren kimi diyandı. Hatip kimi diyandı. Ve böyle dedi. Sizlerden hiçbir bizi hansısa bir kişinin heybeti onu hakkı demeye mani olmasın. Veya onun görkemi ona hakkı demeye mani olmasın. O zaman ki o hakkı bilir veya eşidir veya ona şahit olur. Ve hemşe İbn-i Mace rivayet edip hadisi Peygamber sallallahu aleyhi ve sellemden Şeyh Albani bu hadisi sahih deyip Peygamber sallallahu aleyhi ve sellem buyurur ki bu da Ubeydullah İbn-i Cerir. O da atasından rivayet edip o da Resul sallallahu aleyhi ve sellemden ki Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki o kavimdeki asililer çoxalar ve onun ehli o asiliyi def eləyə bilər. Def eləmərsə, def eləmək qüdrətindədir. O münkeri def eləmək qüdrətindədir. Eğer inkar eləmərsə, Allah Teala onların hamısını əzabda cəm eləyər. Allah Teala onların hamısını əzabda cəm eləyər. Ona görə sən münkeri inkar eləyən görəndə Allah həmd elə ki, Allah sənin üzərindən o təklifi götürdü. Allah sənin üzərindən o yükü götürdü, o kişini çıxartdı. O kişi dedi bunlar. Yoxsa gələcəkdi o tufan fırtına. Biz də onun içində gedəcəyik. Allah'a həmd eləməkdən, Allah'a şükür eləməkdən söyənlər var. Hətta tələbələrdən, qardaşlardan biri deyir ki, Mədinə İslam Üniversitesi tezə gedmişdi. Və qardaş danışır haradasa 90-cı illərdən. Deyir, ayaq yoluna girdim, gördüm ki, Şeyh Rabi'nin adın yazılır ayaq yoluna. Söyürlər özü. Niyə? Çünki bunu sevmədiyi şeyləri danışır. Bunun xoşuna gəlmir onun dedikləri. Ona görə. Nifrət gör nə dərəcədədir. Ayaq yoluna, tuvalətə, özür istəyirəm, götürüb alimin adın yazılır. Amma yeri gələndə ondan sitat gətirirlər. Hafiz Ahullah deyirlər. Allah qorusun. Sən onu axı təklikdə söyürsən. Sən axı təklikdə onu pis-pis ləqəblərlə ləqəbləndirirsən. Sən hər şeyi bilirsən. Sən Allahla münasibətin harada qalıb? Yaxşı. Sən Allahla əlaqən haradadır? Yaxşı. Mənlə başa düşdük. Mən sənin ki güclüyü görmədim. Və sən Euzubillahi mineşşeytanirracim. Mən demirəm ki sən sev. Özün bilərsən amma sevmirsən də sadiq sevmə. Bəzilər bəzi qövmün yanında sevib, bəzi qövmün yanında və ya təşlikdə eləmə. Çünki hesab var, hesab. O sənin aşkarını da bilir, o sənin gizlini də bilir, o sənin
O seni bilir, o seni senden yakışı tanıyır. Ya sen kimi anladırsan, ona göre şeyh deyir ki, فَلَا يَعْمَنْ مَكْرَ اللّٰهِ اِلَّا الْقَوْمُ الْخَاسِرُونَ Allah'ın mekrinden ancak uduzanlar emin olar. Ya sen ne bilirsin Allah senin bu əməlinə göre ne getirir sana başıma? Eminsən Allah'tan bu kadar? Ve hemçinin Şeyh Rahim Allah buyurur ki, o müsəlman ki ona Allah bəsirət verib, ona ruzi verib, elm ruzisi və fəhim ruzisi verib, bu bidətləri, bu münkərləri inkar eləsin. Və bu şeylərdən uzaqlaşıb salih əməllərə qaçsın. Allaha dua eləsin. Allaha dua eləsin. Həmçinin yaxşılığı deyib pisdən çəkindirsin və fitnənin və əhlinin zəlalətlərini insanlara bəyan eləsin. Və ölməmişdə, ona ölüm gəlməmişdən qabaq bunu eləsin. Və həyatı və fürsəti əldən çıxmamışdan qabaq bunu eləsin. Və sonra Şeyx Rahim Allah, Şeyx nə deyir dəlil gətirir. Sonra Abu Hureyra hədisini gətirir. Ki Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, fitnələr gəlməmişdən qabaq xeyir əməllərə qaçın. Çünki müsəlman gecə yatacaq, kafir kim oynayacaq? Kafir yatacaq, müsəlman kim oynayacaq? Və dinini dünya malına satacaq. Və hədisin Bu hədis əzəmətli hədisdir. Bu hədis əzəmətli hədisdir ki, insan birinci fitnədən qabaq salih əməllər eləməlidir. Allah onu fitnədə sabit eləsin. Allah o salih əməllər müqabilində onu sabit eləsin. Çünki sahabələr Allah Rasulunun yanına gəlib cahillikdə etdiklərin yaxşılıqları soruşdular. Ya Rasulallah, biz İslamdan əvvəl yaxşılıq eləmişdik. O nə oldu? Onlar hara gedəcək? Deyirlər, ona görə hidayət oldu. Ona görə Allah sizə hidayət verdi. Allah bilir hansı əməlimizə görə bizi sabit saxlayıb. Əgər bu bizim üçün əzəmətli bir neymətdir. Böyük bir neymətdir. Çünki ortada odunan cənnət var ona görə. 5 dəqiqəlik də deyil, 10 dəqiqəlik də deyil. Əbədi söhbəti var. Ona görə insan Şeyx Rahim Allah deyir ki, Hafizahullah, nəfsini sevən, nəfsinə nəsiyyət edən sadiq qul qorxar belə şeydən. Və sonra insanın gecədə dəyişməsi var, yuxuda ikən. Mömin kimi yatıb, kafir kimi durması, kafir kimi yatıb, mömin kimi durması. Müsəlman insan dəyişə bilər yuxuda belə, yatanda belə. Ayıq necə? Və həmsinin dini satmaq var. Allah Rasul deyib. Bu hədisi Müslim rəvayət edib. Dini sata bilər insan. Əgər dini satan insan görsən, Sən demə ki, subhanallah, necə olur insan dinin satır? Denən ki, Allah Rasulü düz deyib. Təəccüblənmə. Əgər eşitsən ki, zövcən sənə deyir ki, sən mənə heç bir yaxşılıq eləməmsən, hissdənmə ona? Denə, Allah Rasulü düz deyirdi, mən sənə 40 il yaxşılıq eləyəcəkdim, sən də mənə bunu deyəcəkdim. Elhamdülillah. Allah Rasulü nəyi xəbər veribsə, başa düşürük, düşmürük. Görmüşük, görməmişik, iman eləyirik. İman eləyirik. Gördüyümüzdən də yəqin iman edirik. Yəni, məsələn, gözümüzün qabağında çay görürük. Biz cənnətə və cəhənnəmin, cənnətin və cəhənnəmin olmasına bu çayı gördüyümüzdən də yəqin iki olar. Yəqin iki, o dərəcədə yəqin olmaq lazımdır. Və Rasulun salsanən verdiyi bütün xəbərlər, sallallahu aleyhi ve sellem, bu cürdür. Və Peyğəmbər salsanən deyir ki, dinin satacaq. Və Şeyx Rahimallah buyurur ki, bu hədisin zahirindən çıxan budur ki, Bidət fitnədən də şərridir. Bidət fitnədən də şərridir. Hansı ki Allah Rasulü sallallahu əleyhi və səlləm bizi ondan çəkindirib və biz Allaha sığınırıq fitnədən və Allaha sığınırıq bir salih əməli edəndən sonra ondan qaçmaqdan. İnsan salih əmələ cəhd eləyir, lakin sonra çəkinir. Məsələyə baxmaq istəyir, sonra çəkinir. Haqqa baxmaq istəyir, sonra çəkinir. Kimlərəsə görə və nələrəsə görə. Və bu, müvəffəqiyyətin olmamasıdır Allah tərəfindən. Həmçinin şeyx deyir ki, həmçinin Allaha sığınırıq, zəlalətdən hidayət istəyirik. Və həmçinin şeyx rahim Allah buyurur ki, biz özümüz görmüşük şeyx deyir rahim Allah, hafiz Allah. Və tarix də bunu görüb ki, biz də görmüşük şeyx deyir. Və tarix də bunu görüb ki,
Hiç kim ibret olabilmez ve hiç kim ezemette olabilmez eğer Allah onu korumasa. Ola bilər kimsə sənin gözündə yekədir. O Allah qatında nədir ona bax. Ola bilər kimsə sənin gözündə əzəmətlidir. Sən onun Allah qatındakı olan yerinə bax. Gör o Allahın dini üzərindədirmi? Rasulun sünnəti üzərindədirmi? Sələfin yolundadırmı? Yoxsa neyir o? Nə yolda gedir? Ona görə Şeyxülislam İbn-i Teymiyyə Rahimallah deyir ki, sənin qabağına biri gəlib uçsa göynə, quş kimi və ya gəmi kimi suyun üzərində gəzsə, çaşma. Heyrətlənmə, ağlıbı itirmə və denən özüvə. Əgər o sünnə üzərindədirsə, kitab və sünnə üzərindədirsə, haqq üzərindədirsə, din üzərindədirsə, o Allahdan ona bir kəramətdir. Əgər sünnədən uzaqdırsa o şeytandır, uçurdur onu. Ağıl çaşmır sünnə üzərində olanda, insan heyrətə düşmür. Çünki onun əlində dayanacağı, diyanacağı, söykənəcəyi İsnadlar var, müsnədlər var, dirəklər var. Amma dirəksiz külək hara gəldi, ora deyir. Cəmaat, ilxı hara axır, ora axır. Hələ olmaq olmaz. İnsanın yolu olmalıdır. Hüdudlar olmalıdır. Oradan o tərəfi zəlalətdir, oradan bu tərəfi haqdır. Amma yoxdur qraniça, yoxdur sərhəd. Haqq əhli batil əhlidir, batil əhlidə haqq əhlidir. Və bu, həqiqətən də zəlalətin özüdür. Və həmçinin Şeyh Rahimallah buyurur ki, Şeyh Rahimallah mühüm yerə toxunur burada. Və buyurur ki, niyə görə? Deyir ki, وَمِنْهَا أَنَّ كُلَّ صَاحِبِ فِتْنَةٍ وَكُلَّ دَعِينَ الدَّلَالَ يَرْفَعُ بِقُوَّةِ شِعَارِ الْعَدْ وَالْعَدَالَ وَالْإِنْصَافِ Deyir ki, problem sadəcə budur ki, şeyh deyir. Bütün fitnəyə çağıran, Sünnədən uzağa, zəlalətə çağıran insanlar hamısı yarfa'u bi quvvətin bütün qüvvəti ilə qaldırır şi'ar al-adil. Ədalət şuarları. Adil olmaq lazımdır. Zülm eləmək olmaz. Bu şuarlarla edirlər bu fitnəni. Və həmçinin şuar insaflı olmaq lazımdır. Bu şeyxdir, rəhməllah. Əslində bu şuarlar kafirlərin şuarıdır. İslam ədalət dinidir. Şək yoxdur. İslam insaf dinidir. Şək yoxdur. Lakin necə? Yəni sərhədsiz insaf sən başa düşəndi, yoxsa mən başa düşəndi, yoxsa bu başa düşəndi, yoxsa o başa düşəndi. Yəni bu insafı necə çərçivəyə alaq? Ki hətta insaf olsun. İnsaf sələf deyəndir. Allah və Rasulü və sahabilər deyəndir. Ondan o tərəfi Sənin gözündə insafsızlıq olsa da o insafdır. İndi sən boşa düşmürsən insafı, din neynəsin? Sələf neynəsin? Bunu bəyan edən alimlər neynəsin? Onlar ilə biz örgənə deyə deyirlər, insaf nədir, insafsızlıq nədir? Ona görə Şeyx Rabi haqqında insafsız demişdilər. Çünki onlar bu şuarla gəlirlər, insaf. Və dedilər ki, insafsızcasına danışır. Yəvən billə. Və sonra deyir ki, Hafizahullah. Və şeyx Hafizahullahın özünün səs yazısı var. Deyir ki, Allaha and olsun ki, mən heç bir kəs haqqında danışmıram. Hətta onun xətası, zəlaləti mənim əlimə ya öz səsi ilə, ya öz yazısı ilə gəlib çatmayınca. Sonra onu çağırıram. Deyirəm, ey insan, sən bunları demirsən, bunlar sənindir. Təsdiqləyirəm ki, təsdiqlənir ki, onun tərəfdən bu o deyib. Bu sözləri o deyib. Və sonra deyir, ona haqqa dəvət edirəm. Kitabla, sünnə ilə, sələfin qaydasıyla açıram onun qabağına qoyuram. Deyirəm, bax, bu sən deyənlər səhifdir. Və sonra ona vaxt verirəm. Və sonra onun üçün dua edirəm, Allah ona hidayət elə. Və sonra ona səbr edirəm illərlə. Və onu gələndə yanıma qəbul edirəm və dəfələrlə nəsiyyətimi davamiyyətdə edirəm. Və sonra onun haqqında xəbərləri işidirəm ki, nəsiyyətdən sonra nə inədir.
Ve deyir artık görürüm ki başka yol kalmadı. Başka yer kalmadı. İki rükat namaz kılır. Buhari hadisleri yazında iki rükat namaz kılırdı. İstihare edirdi. Ki Allah'ım bu hadis haqdsa mənə imkan ver yazım. Yoxsa mənə qoyma yazım. Öldür məni. Batil yazmayayım. Deyir iki rükat namaz kılıram. Deyirəm ki ey Rəbbim. Eğer bu insan hakkında danışmak haqdırsa mənə danışdır. Yox səhvdirsə mənə danışdırma. Ve deyir sonra danışıram. İnsafsızlıqdır bu. Vallahi bizden heç birimiz elə deyirik. Bizden biri bizden xətrimizə deyən kimi min dən zənn eləyirik. Min dən söz deyirik. Min dən şey danışırıq. Ve sonra insafla danışırıq. La havla ve la kuvvete illa. İnsan özünde olmayan şeyden necə danışa bilər? Ona göre ərəblərdə bir şey var. Özünde olmayan şeyi insan verə bilməz. Ona göre Şeyh Rahimallah buyuruyor ki, bu şuarlardır sadece olarak. İnsaf ne? Yani insafı bir daha anlat. Ədalət yani ne? Yani ədalət ne yani? Ve Şeyh Rahimallah buyuruyor ki, necə ki xəlifə Raşid, Osman, Ali, Raşidi xəlifələrdə olan Osman Ali'ye karşı ədalət adı altında çıxdılar. Allah hükmü inil hükmü illa lillah. Allah'tan başka hükm sahibi yoktu. Şuar əlaydı. Lakin orada Osman'ın qətli vardı o şuarda. O ədalət onlarda Osman'ın ölümüydü. Əli radiyallahu anh'ın ölümüydü. Adı ədalət idi. Ama zulümdü o. Ədalət addı sadece olarak. Kardeş insaf addı. Sen o insaftan danışan insanların yanında biraz gizlin yerde olsan görersen ne kadar insafsızla danışırlar. İnsaftan ehli danışar. Kim ki onu eləməyi bacarır, kim ki onu eləyir ve kimin ki hayatı subuttu. Şeyh Abdullah el-Buhari Allah ona korusun ve bütün alimlerimizi deyir ki Allah'a and olsun deyir. Mən gözləyirəm. Şeyh Rabinin indiyə nə qədər kimin haqqında nə danışıb gətirin. Və deyin ki, bax, səhv deyib, bunda yoxdur. Bax, bu dediyi şey, onda yoxdur. Gətirin, vallahi mən birinci rədd edirəm. İndi Allah onu danışdırır. Allah onu seçib. Allah Şeyh Albani'nin ağzı ilə onun haqqında dedizdiribsə, bu insanlar haqqında danışmaq elminin bayrağı ondadır. Kardeş, mən neyim indi? Mənə nə qalıb? Mənə qalıb Allah'ın qədərinə təslim olmaq. Vəlillahi elhamdü vəl minnə. Allah onu seçib, elhamdülillah. Allah bin bazı seçdi. İbn Baz rahim Allah Şeyh Muhammed Abdülvahab'ın nəslindən deyildi. Orada müftilər, Məmləkə Arabiyyə Suudiyyədə müftilər Şeyh Muhammed Abdülvahab'ın nəslindən olmalıdır. İbn Baz onun nəslindən deyildi. Elmi güclü olduğuna göre kırdı o şəcərəni. Elmi kırdı. Ona göre alimə deyir ki, o şəcərəni İbn Baz'ın elmi kırdı. Heç bir adam Şeyh Muhammed'in nəvələrindən, nəticələrindən, heç kim İbn Baz olurlar, razı olmadı ki orada otursun. Qorxurdular şeyhin heybətindən ki, o gələcəyək ora. Biz orada fətva verə bilərik. Dedilər, yox, biz razı deyilik. Hətta indiki müftiyə təklif elədilər. Abdüləziz Ali Şeyxə. Dedilər, sənsən də, daha başqa yoxdur. Dedi, subhanallah, İbn Baz olma mümkün deyilim. Bütün gün onu dizindimde otur, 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 sonra gel müfti ol oyun qabağında. Demek mümkün deyil, İbn Baz olsun. Heç kimin qəlbi şey olmadı ki, bu nədir? Bizim babalarımızın nəslin qırdığını. Sevindilər. Hətta dedilər, atamızdır. İbn Baz'a valid deyirdilər. Ona göre İbn Baz ona dedilər ki, ata öldü. Çünkü yox idi o, təmizdir gəl. Onlarda əsas din ucalsın. Onu İbn Baz ucaldır, onu Albani ucaldır, onu Əhməd ucaldır. Bizə nə dəxli var kimdir? Bizə nə dəxli? Dəxli olan düzdür. Dəxli olan olan odur ki, bizə düzdür. O səhv deyil. O sarıdır, o qaradır, o ərəbdir, o əcəmdir. Fərqi yoxdur bizim üçün. Müslim Xorasandandır. Buxari Buxaradandır. İbn Məcə bizim Azərbaycanın cənub tərəfindən, yəni bu İran tərəfindən. Tirmizi Tacikistan'dan. Hiçbir Kutubu Sitten alimleri hiçbir Arap değil.
Hiçbir ara var verdim de bunlar kimdi? Gelip bizim dilimizi öğrendiler. Böyle dinimizi elimizden aldılar. İçinde sevindiler ki elhamdülillah bu adam bizim elemediğimiz elədi. Albani. Albaniyalıydı. Geldi heç nəsiz elmiyle keçdi. Keçdi kardeş, hamını keçdi. Şeyh bin Baz, Müslim'in hədisini şərh eləyəndə ki Allah Teala her əsrin başında alim göndərir, dini təmizləyən. Deyir, mən şahitliyi gətirirəm ki, səmanın altında bu əsirdə o Albanidir. Albani Suriyalı, əsli Alban Suriyada yaşayıb, sonra Yordaniya köçüb, Versebe sürürdü. Hədisləri spiçka karabkasına yazırdı, qələmi də yox idi, bəzi otla yazırdı. Vallahi Allah uzaldıb sonu. Allah onu ora çatdırıbsa. Mənə nə qalıb? Yəni, mən nəyə görə razı olmamalıyam? Şeyh Əlbəni ilə. Və başqa, bayaq Şeyh Rabi ilə. Allah onu uzaq. Allah onun əlinlə salıb. Nəyə niyə, qardaşlar? Nə qalır təslim? Bizə qalır təslim, bizə qalır. Elhamdülillah. Odur, haqqı deyir. Kitab və sünnədən qarava çıxmır ki. Müxalif olan yoxdur ki. Şeyhlərdən. Rədd eləyən yoxdur ki. Vallahi, rədd eləyən də səhif eləyər. Şeyh Alban Rahimallah özü rədd eləmişdi Şeyh Rabiyə. Sonra ona təqdim elədilər və Şeyh Rabini şiddətdə vəsf eləmişdi Şeyh Alban. Demiş ki, şiddətlidir Şeyh Rabi. Şeyh Albani bunu səsli yazda demişdi. Demişdi ki, biz qardaşımız Şeyh Rabi ilə bir yerdəyik. Əqidədə və mənhəzdə lakin uslubu səhvdir. Uslubda bir yerdə deyilik. Şeyh Rabi buna qulaq astı. Və kitablarını yığdı, göndərdi Şeyh Albaniyə. Ki şeyx, və yazdı ki, şeyx səndən xarş edirəm, haradakı uslubum səhvdir, altından xət çək və necə yazım, onu da mənə örgət, çapa verəcəm təzdən. Və kitablar necə verilmişdir, elə qaytarıldı. Və arxasına şeyx Alman ondan halallıq alıb üzr istəyir. Ki, haqqı və halallə, mən sənə haqqında səhv danışmışam. Səhv söz demişəm, ondan dönürəm. Yəni, bu olub, qardaş. Bunu biz neyə indi? Niyə bəzi insanlar bundan razılaşmaq istəyir? Nəyə görə? Çünki o din sevgisi və əqidə sevgisi və mənhəc sevgisi azalıb onda. İnsan sevgisi var. Niyə ona dedi? Sən onunla nə işin var ki? O, bəlkə sabah kafir öldü. Allah Rasulunun vaxtında yaşayan sahabi vardı, küfürdə öldü, kafir öldü. Sahabiydi. Peyğəmbərliyi deyə yenə oldu. Peyğəmbərliyi deyələdi sonra. Yəni, Şeyh Rahimallah nə deyir? Hafiz Allah. Səlim Allahın sələm saxladığı. Qorunan Allahın qoruduğudur. Biz bəşərik, biz Allah bilir. Saniyələrdən sonra nə olacaq Allah bilir. Və qəlbimiz hansı tərəfdə olacaq Allah bilir. Ona görə biz Allahdan bunu istəyirik. Və sonra Şeyh Rahimallah buyuruyor ki, necə ki, Muxtar İbn Əbi Ubeyd, onun fitnəsi çıxdı ədalət adı altında. Kim idi bu? Muxtar İbn Əbi Ubeyd. Və Şeyh ona zındıq deyir burada. Dinsiz. Əl-Təqafi. Kim idi? Hüseynin, Əhl-i Beytin düşmanıydı. Nasibiydi. Əhl-i Beyti söyənlərdən idi. Hüseynin ölümündən sonra çıxdı, güya Əhl-i Beyti sevir. Və ordu yığdı. Fitnə saldı. Adı nə idi? Əhl-i Beytin qan malaq. Hüseynin qanı yerdə qalmasın. Bir də bundan qabaq Hüseyni söyür deyə. Hüseyni söyənlərdən idi. Nasibi idi. Dön İbn-i Kəfirin Bidayə və Nihayəsində bax gör, onun haqqında nələr danışır. Və həmçinin Əbi Müslim, Təvrat-ı Əbi Müslim Əl-Xorasani, həmçinin Xorasanda fitnə törətmiş Əbu Müslim, hansı ki gəlir Xorasana və Xorasanda fitnə yaradır, neçə-neçə insanların qətlinə səbəb olur. Nə ilə gəlmişdi? Hə, ədalət və zülümə aparmaq. Və həmçinin indiki, Şeyh Rahimallah bu ki, indiki kafirlərin və dindən uzaq düşmüşlərin şüarına bax, ədalət, bərabərliyi və s. Ədalət də dindədir, bərabərlik də dindədir. Sən Rəbbin bilirsən, harada olmalısan, ədalət nədir, düzgünlük nədir,
Nə var, nə yox? Həmçinin sonra Şeyx Rəhimullah gətirir ki, bu dəvəti, bu iddianı eləyənlər həmçinin qadınla kibirdir iddiası deyirlər. Ki, ədalət və bir bərabərlik olmalıdır. Bərabərlik olmalıdır, yox. Bərabərlik olmalı deyil. Bərabərlik olsa onda görə uşağı evdə işlədirməyəsən. Bərabərlik də o sən elədiyi verə bilər. Amma eləyə bilməz. Çünki bərabərlik deyil. Arvad sən eləyə bilməz. Çünki bərabərlik deyil. Bu kimin iddiasıdır? Bunlar kimin şuarıdır? Kafirlərin şuarıdır. Və bu şuarla Şeyx Rəhimullah buyurur ki, nə qədər şeylər, bidətlər və zəlalətlər yayılır. Və həmçinin Şeyx Rəhimullah buyurur ki, müsəlmanlar azdırılır insaf şuarı ilə. Bir söz sən deyir, insafın olsun. Bəli, insafın olsun. Əgər zülüm eləyirsə insan, olmayan şeyləri danışırsa, haqqa girirsə, onda deyərlər, qardaş, insafın olsun. Elə şeylər niyə danışırsan ki? Amma insan dəlillə danışır. Haqqı qoyur ortalığa, o niyə deyir insafın olsun? Çünki o haqqı insafsızlıq sayır. Düzgün saymır. Xoşuna gəlmir. Nə üçün? Yəni, nədir səni kərim olan Rəbbivə çaşdıran? Allah təala buyurur ki, ya eyyuhəl insanu, mə qarrakə bi rabbikəl kərim. Yəni, səni Rəbbivə qarşı ey insan, nə çaşdırdı ki? Yəni, nə oldu yəni? Nədən yəni? Bu şeylər var, qardaşlar. Vallahi, bu şeylər olmasaydı, alimlər danışmazdı. Bu şeylər var. Sadəcə olaraq bilənlər bilir, bilməyənlər bilmir. Bu da bir xəstəlik kimidir. Peyğəmbər s.ə.v. buyurur ki, Allah da elə bir xəstəlik göndərməyib ki, onun dərmanını göndərməsin. Sadəcə bilənlər bildi, bilməyənlər də bilmədi. Alimehu men alime, cahilehu men cahile. Onu örgənən örgəndi, cahil qalan cahil qaldı. Və həmçinin Şeyx Rəhimullah buyurur ki, artıq bitirik, az qalıb, hafizahullah, buyurur ki, həmçinin buradan müvazənat deyilən bir fikir çıxır, müvazənat mənhəci var. Müvazənat mənhəci nədir? Yaxşı şeylərini danış. O qardaşlar ki, cavandırlar. Əgər görürlərsə, ondan böyük qardaşlar ayaq istədir, yaxşı olar ki, o yer versinlər. Çünki mən də çətinlik çəkirəm danışam. Axsaqqal qardaşlar ayaq istədir anlamır. Əgər zəhmət deyilsə, məsəl üçün anlamır qardaşlar. Tayyib, baxın özünüz. Qövümlərə rəddiyə edin. Və Şeyxülislamın Minhəc-i Sünnə, həmçinin Raddala, Bəkri, Bəkriyə rəddi və s. və s. bu kitablar rəddərlə doludur. Hamısı da adamlardan danışır. Və sizə mövzu ilə əlaqəli olmasa da İbn-i Teymiyyənin bir halını danışacağım və bununla da bitirəcəyim. Mövzu ilə əlaqəsi yoxdur. Sadəcə olaraq gəldi İbn-i Teymiyyə dedim, Şeyxülislamın maraqlı həyatı olub. O maraqlı anlar yaşayıb, həyatı da sahabə həyatı kimi olub. Hətta Zəhəbi rahimallah deyir ki, tarixə baxmasan onun həyatını oxuyanda deyərsən ki, sahabə həyatıdır. İbn-i Qeyb rahimallah buyurur ki, Mədərici Salikin kitabında deyir ki, bir gün İbn-i Teymiyyə rahimallah gəldi bizim yanımıza, Şeyxülislam. Və İbn-i Teymiyyə İbn-i Qeyyim, yəni okuyan və nöqtə, okuyan və damla, necə alimlər deyir, İbn-i Qeyyim, Cəlaləddi elmi ilə İbn-i Teymiyyə yanında okyanda bir nöqtə idi. Və İbn-i Teymiyyə həbsdə olanda İbn-i Qeyyim azadlıqda olurdu. Deyir, mən azadlıqda darıxırdım, qaçırdım İbn-i Teymiyyənin üzünə türmədə, baxım ki, biraz fərəhlənim, sevinim. O qədər şey adam idi belə, monbas idi belə, ləzzətli adam idi. Heç sənə rahat idi, hər şey əlaydı onun üçün. Deyir, bir gün gəldi bizim yanımıza, dedi ki, mənim qəlbimə nəfsimə biraz ağır şeylər gəlir artıq. Yəni, insandır, sıxılır. Biraz qalaq içindəyəm. Belə, biraz çaşqınlıq içindəyəm. Açın Quran-ı Kərimi mənə sükunat ayələrini oxuyunacaq. Görün, şeyxin istəyinə bax. Sükunat ayələrini mənim üzərimə oxuyun. Və deyir, biz də açdıq Quran-ı Kərimi, başladıq ona sükunat ayələri. Hansı ki, o Allah ki, möminlərin üzərinə sükunat nazil eləyir. Və onların imanlarının üzərinə iman gəlir. İbn-i Teymiyyə dedi ki, hətta mən mütməyin oldum, sakitləşdim deyənə qədər oxuyun o ayələri. Subhanallah, görür, necə özün müalicə edir, çünki Quran şəfadır qəlblərə. Və şeyxin də qəlbinə biraz həyazan düşmüşdü. Və
Düşe de bilər. Şeyh Rahimullah dağların qabağında dayanırdı. Fırtınalar, tufanlar keçirdi. Rahimullah, rahmetullah, vasiyyə. Hər gəlib onu götürə bilməzdi. Biz olsa da paralej vermişdi. Və deyir, oxuduq, şeyh sakitləşdi. Dedi, saxla. Artıq sakitləşdim. Və İbn-i Qeym Rahimullah buyur ki, ondan sonra haçan ürəyim sıxılırdı şeyh öləndən sonra deyir. Deyir, gedirdim, oturdum, o ayda oxuyurdum, hətta sakitləşənə qədər. Deyir, bunu da mənə İbn-i Teymi öyrətdi. Rahimallah, rahimallah. Subhanallah. Biz, ona qora şeyh Rahimallah buyurur ki İbn-i Teymiyə, insan çaşqınlıq içərisində olanda Allahdan qaçır. Deyir, ay, mən işimi düzəldim, bu nə deyir, kömək eləyin mənə. Amma insan mütməyin olanda Allaha tərəf gelir. İnsan bir vəziyyətə düşür, çətin vəziyyətə. Orada özün çaşqınlığa saldısa, insanlara qaçacaq. Yox, bir rahatdasa, Allaha tərəf qaçacaq.